Ülvi Əmlakın səviyyəli izləyiciləri, hər vaxtınız xeyirli olsun. Sizə Hövsan qəsəbəsində satılan 4 otaqlı mənzilimizi təqdim edirəm. Mənzilimiz yerləşir Hövsan qəsəbəsinin mərkəzində, Şüşəli Bazar deyilən ərazidə, yəni köhnə Şüşəli Bazarın arxasındakı binalarda, Araz Marketə, Böyük Araz Marketə yaxın, 9 mərtəbəli binanın 9-cu mərtəbəsində 4 otaqlı Kiyev proyektidir. Bu bizim koridorumuz. İlk öncə başlayaq qonaq otağından. Bura bizim qonaq otağımız. Evdə hal-hazırda yaşayış var. Bura bizim mətbəximiz. Mətbəx mebeli qalacaq. Açıq balkon saxlayıblar. Bura bizim uşaq otağımız. İstilik sistemi mərkəzidir. Bu bizim yataq otağımız. Burada da balkon var. Balkona açıq saxlayıblar. Hamam. Bura isə sanitar qovşaq. Hörmətli izləyicilərimiz, 4 otaqdan sadəcə biri təmirsizdir. Bu otaq təmirsizdir. Burada da balkonu var. Yəni binanın qabağa da, arxaya da balkonları var. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan qəsəbəsi, Şüşəli bazarının arxasındakı binalar, 9 mərtəbəli binanın 9-cu mərtəbəsində Kiyev layihəli 4 otaqlı, orta təmirli mənzil satılır. Binanın istilik sistemi var. Ətrafda böyük marketlər, məktəb, bağça, 280, 281 sayılı məktəblər hamısı binanın ətrafında yerləşir. Son qiymət evə baxdıqdan sonra.